Salam əziz Hepsi Akademi tələbələri. Bu videoda 16 oktyabr sınavının məntiqdən olan sualların ikinci hissəsini izah ilə qarşınızdayıq. 76-cı suala qədər, testə qədər hər bir izah olunmuşdu. İndi 76-dan 100-ə qədər olan hissə ilə izah etmiş olacaq. Diqqətlə baxsaq, sualların heç biri o qədər də çətin deyil. Rahatlıqla hər birinin həllini öyrənmiş olacaqsınız. 76-cı testdən başlayaq. 76-cı testdən operatorlar mövzusuna aid olan testdir. 2 dənə işarəmiz var. Qara dairə və qara kvadrat. Deməli, qara dairə və qara kvadratın hansı əməlləri yerinə yetirdiyini öyrəndikdən sonra sonuncu sətrə, sual işarəsi olan sətrə bunu tətbiq edib cavab variantımızı tapmış olacaq. İlk növbədə nəyə diqqət yetirək? Bu tip testlərdə əsasən nədir? Ədədin rəqəmlərlə işləməyə çalışır. Yəni 4-31-dən birbaşa 64-ü almaq çətinlik törədir bizim üçün. Ona görə ədədin rəqəmlərindən baxmaq, rəqəmlərinə ayrı-ayrı baxmaq daha məqsədə uyğundur. Yəni 431 rəqəmlərinə ayrı-ayrı baxsaq, 2-nin olaraq onları cəmləməyə çalışsaq, nə alınacaq? 4-ün üzərinə 3 gəlsək, 7 üzərinə 1 gəlsək, 8 alınacaq. 8-dən 64-ə necə rahatlıqla gedə bilərik? 8-i kvadrata yüksəltməklə 64 ala bilərik. Eyni zamanda 5-in üzərinə 2 gəlsək, 7, yenə üzərinə 2 gəlsək, 9. 9-un kvadrat deyilir 81. O halda bizim 200 qara dairə 243-dən biz nə almış olacağıq? Yenə rəqəmlərə ayrı-ayrı baxaq. 2-nin üzərinə 4 gəlsək 6, üzərinə 3 gəlsək 9. 9-un kvadratı 81 edəcək. İndi qara kvadratın hansı əməli yerinə yetirdiyini tapaq. 324 qara kvadrat bərabərdir 3-ə. Yenə ədədin rəqəmlərinə ayrı-ayrılıqda baxsaq, işimiz daha asan olar. 3-ün üzərinə 2 gəlsək 5, üzərinə də 4 gəlsək 9. 9-dan biz 3-ü necə rahatlıqla ala bilərik? Kök altına salmaqla. Eyni zamanda 6-ın üzərinə 4 gəlsək 10, üzərinə yenə 6 gəlsək 16. 16-dan yenə kvadrat kökü alsaq 4 almış olarıq. Deməli, qara kvadratın gördüyü iş nə olmuş oldu? Ədədin rəqəmlərin cəmindən kök altı aldı. Baxaq. 9-un üzərinə 9 gəlsək 18, üzərinə də 7 gəlsək 25. 25-dən kvadrat kökü alsaq nə alınır? 5 alınacaq. Deməli, ikinci hissəmizdə 5 olmuş olacaq. 81 üzərinə də 5 gəlsək 86 alınır və deməli testimizin düzgün cavabı D variantı 86-dır. Keçək növbəti testimizə. Növbəti testimiz fiqurlarla bağlı test tipidir. Yenə bir-biri ilə bağlı fiqurlar verilib və fiqurların hər birinin içərisində müəyyən rəqəmlər yazılıb. Hərflər yazılıb və həmin hərflər müəyyən rəqəmlərə bərabərdir. Müəyyən ədədlərə bərabərdir. Baxaq indi. Birinci halda L 14-ə bərabərdir. S yenə 14-ə, S 21-ə bərabərdir. L-in hansı fiqurlarla əlaqəsi var? Bu L-in kvadratla və üst bucağın əlaqəsi var. Kvadratın 4 tərəfi var, üst bucağın 3 tərəfi var. 4-ün üzərinə 3 gələcək, 7 alınacaq. Daha sonra 2-yə vuracaq, 14 alınmış olacaq. Bəs 2-yə nəyə görə vururuq? Çünki L-in 2 fiqurla əlaqəsi var. Daha doğrusu, L-dən 2 xətt çıxır. Buna necə baxsaq, yenə doğru olmuş olacaq. 2 fiqurla əlaqəsi olduğuna da baxa bilərsiniz və ya L-dən 2 xətt çıxır. Ona görə 2-yə vururuq. Bu şəkildə də baxmış ola bilərsiniz. İndi baxaq, məsələn, S-yə. S 3 xətti çıxıb, yəni 3 fiqur nə gəldi? Kvadrat nə gəldi? 4 tərəf var. Digər tərəfdən 3 bucaq nə gəldi? 3 tərəf var. Digər tərəfdən bu çevrə ilə gəldi. Onun isə tərəfi yoxdur. Yəni bizə düz tərəf lazımdır. Onun da tərəfi yoxdur. Nə alınacaq buradan? Alınacaq 7. 7-ni daha sonra nəyə vuracaq? 3-ə vuracaq. Çünki bu 3 bucağın, hərfinə S yazılmış 3 bucağın kvadratla, 3 bucaqla və bu çevrəyə nə əlaqəsi var? 3 fərqli fiqurun əlaqəsi olduğu üçün və ondan 3 xətt çıxdığı üçün 3-ə vurmuş olacaq, alınacaq 21. İndi M-i tapmağa çalışsaq, M-in 2 fiqurla əlaqəsi var. İkisi də 3 bucaqdır, M və C. N-in 3 tərəfi var, yenə C-nin 3 tərəfi var. Topluyuruq, eləyir 6. Daha sonra onu da vuracaq 2-yə. 6-yı da 2-yə vursaq 12 alınır. 12-də B variantımız da var. Deməli, testimizin düzgün cavabı B variantıdır. Keçək növbəti testimizə. Növbəti testimiz ardıcıllıqlarla bağlı test tipidir. Çox çətin deyil. Sadəcə, ilkin halda biz onu görməliyik ki, 2 sual işarəsi varsa, əksərən 2 ardıcıllıq şəklində baxmış ola bilər. Yəni, 2 ardıcıllığı qarışdırılmış şəkildə vermiş ola bilər. Bu halda biz nəyəcəyik? Həmişə belə olurmu? Xeyr, həmişə belə olmur. Amma əksərən 2 sual işarəsi varsa, ona 2 ardıcılıq şəkildə baxmaq daha məqsədə uyğundur. İndi 2 ardıcılıq şəklində baxaq. 1-dən 3-ə, 3-dən 5-ə bu şəkildə. 5-dən 7-yə nə qədər artdı? 2 vahid. 7-dən 14-ə necə artdı? 2-yə vurdu bu səfər. 14-dən 16-ya artacaq növbət dəfə. PDF-də yer biraz qarışıq verilib rəqəmlər. Ümid edirəm sizdəki testdə belə olmamış olar.
14'dən artıb 16'ya. Bunun davamını yazdım, daha aydın olsun. 16, 15 və sual işarəsi. 14'dən 16'ya yenə 2 vahid artıb. Biz 16'dan sualı artırmalıyıq. Necə artırmalıyıq? Bir dəfə üzərinə 2 gəldik, bir dəfə 2'ye vurduq. Növbət də yenə üzərinə 2 gəldik. Deməli, yenə 2'ye vurmalıyıq. 16'yı 2'ye vursaq, bu sual işarəsini yerinə alarıq 32. İkinci sual işarəsi yerinə 32 aldığımız üçün, deməli 32 ilə bitən bir variant seçməliyik. O da yalnız B variantıdır. Amma biz yenə də birinci hissəmizi də tapaq, yəni birinci sualımızı da tapaq. Birinci sualı necə tapacağıq? Birinci sualdan 7 artıb, 7-dən 11 artıb, 11-dən 15 artıb. Sual işarəmiz əvvəldə olduğu üçün bu ilkin halda sizə çətinlik törədə bilər. Bu halda geridən əvvələ doğru gələ bilərsiniz. 15-dən 11-ə 4 vahid azalır, 11-dən 7-yə 4 vahid azalır. 7-dən sual işarəsindən yenə 4 vahid azalmış olsa, burada alınacaq 3. Və əksinə baxa bilərsiniz. Bu 3 olsa, 3-dən 7-yə 4 vahid artır, 7-dən 11-ə 4 vahid artır, 11-dən 15-ə 4 vahid artır. Deməli, birinci sual işarəmiz yenə 3 olmalıdır, ikinci sual işarəmiz yenə isə 32 olmalıdır. O da B variantındadır. Deməli, düzgün cavabımız B variantı olmuş olur. Keçək növbəti testə. 79-cu test. Cədvəl qrafik diaqram mövzusundan bağlı bir testdir. Bizə bir çevrə verilib, o müəyyən hissələrə ayrılıb. Hər bir hissədə müəyyən bucağa malikdir. Sadəcə onların bəzilərinin konkret qiymət verilib. Məsələn, M bərabər 75 dərəcə verilib, L isə faizlə verilib. Biz burada hər bir hərfin bucağın nə qədər olduğunu müəyyən etməliyik. Daha sonra K-yı tapmalıyıq. Başlayaq L-dən. L 35%-dir. Yəni, ümumi çevrənin 35%-ni L əhatə etmiş olur. Çevrənin ümumi dərəcəsi nə qədərdir? 360 dərəcə. Bunu bilirik. Deməli, buradan L rahatlıqla tapa bilərik. 360 dərəcənin 35%-ni tapmağa çalışsaq, nə alınacaq? Baxın, 100-də 35 ixtisar gedəcək 5-ə. Burada 7, burada 20. 360-dan da 20 ixtisar geçsə, burada alınacaq 18. Aha, 18-i 7-yə vuracaq, nə alınır? 70, 56, 126 alınmış olacaq. Dəqiq vuraq, baxaq, problem olmasın. Aha, 126 dərəcə alındı. 126 dərəcəni biz nə aldıq? 50 aldıq 126 dərəcə. Daha sonra M 75 dərəcə verilib. İndi P-ni tapmağa çalışaq. P nə yazılıb? P yazılıb ki, 40-da 11. Yəni, ümumi çevrənin 40-da 11-i P-yə bərabərdir. İndi tapaq bunu. İxtisar 70 olsa, nə qədər qalacaq? Burada qalacaq 9. 11-də 9-a vursaq, 99 dərəcə 70 olur. Deməli, P-miz də ümumi 99 dərəcədir. Hələlik bunları müəyyən etdik. M-K-nın da 8 dərəcə olduğunu onsuz da bizə verir. İndi L, M və P-ni dəqiq bildiyimiz üçün bu üçünü toplayaq. 126 plus nə aldıq? 99 və 75. Burada neçə edəcək? 6-ın üzərində 9, 15, 5-dir bu, 20. 0 yazıq 2 yadda, 11, 18, 2 də yaddıydı, 20. Yenə 0 yazıq 2 yadda, 1 və 3. Deməli, ümumi nə aldıq? 300 dərəcə. 300 dərəcə hansılardır? L, M və P. Ümumi bunların dərəcə cəmi 300 dərəcədir. Bunu müəyyən etmişik artıq. L, P və M-in. Yalnız qalıb K ilə N-in bucaqlarını müəyyən etmək. Bizə də belə bir ipucu verib. M-K 8 dərəcədir. O halda necə olmuş olacaq? Yazaq. M-K bərabərdir 8 dərəcə və M-K. M-K bu halda nə olacaq? Ümumi 300 dərəcə bu 3-ü idisə, P, L və M 300 dərəcə idisə, M və K 360 çıxırsan 300 dərəcə olur. Yəni yerdə qalan dərəcə ikisinin cəmidir. Orada 60 dərəcə qaldığı üçün M+K bərabərdir 60-a. Belə bir sistem tənliyə alırsınız. Bunu da tərəf tərəfə toplasaq, K-lar gedəcək. Alınır nə? 2M bərabərdir 68. N də bərabərdir 34-ə. Biz aldıq ki, N-imiz 34-dür. Buradan da K-nı tapmalıyıq. K-nı necə taparıq? 34-dən 8 çıxsaq, yəni 34 çıxsın K, bərabərdir 8-dirsə, K-nı tapmaq üçün 34-dən 8 çıxarıq. O da alınar nə? 26. 26 hansı variantda var? A variantında var. Yenə elə də çətin deyildi. Sadəcə siz hər bir hissənin hansı dərəcə bərabər olduğunu tapmalıydınız. O da bizə ipucuları verilmişdi. Yəni L bərabərdir 35%, M-i onsuz da verib, P-nin də hissəsini verib. Hissəyə və faizə görə ədədlərini tapmış olacaqdınız. Sonra üçünü cəmləyib, P, L və M-i cəmləyib, 360-dan çıxacaqdınız.
360'dan çıxandan sonra N ve K'nın cəmi qalır. N ile K'nın cəmini tapdıq ki 60'dır. N minus K'nın da 8 dərəcə olduğunu bizə verir. Buradan sistem tənli şəklində onu həll edib rahatlıqla həm N'i, həm K'nı tapa bilərdiniz. Deməli bu testimizin düzgün cavabı oldu A variantı. Keçək növbət testdə. 80-ci testdə yenə ardıcılıqlarla bağlı bir test tipidir. Ardıcılıqda müəyyən bir ədədimiz var ki, o qayda qanunluğu pozur. Biz indi hansının olduğunu müəyyən edib, onu yenisi ilə, yəni düzgün cavabla əvəzləməliyik. Baxaq. 10-dan 13-ə, 13-dən 19-a, 19-dan 25-ə bu şəkildə artıb. Bu tip testlər üçün müəyyən bir qayda deyəcəm. Əksərən, əgər ardıcılıqda yerlər qarışdırılıbsa və ya müəyyən yanlış bir hədd verilibsə, bu hədd əksərən əvvəldə verilir. Nəyə görə əvvəldə verilir? Ona görə əvvəldə verilir ki, biz ilk baxışdan ardıcılığın qaydasını tuta bilməyik. Əvvəldə verildiyi üçün biz axırdan əvvələ doğru ardıcılıqda gəlmiş olsaq, daha asan olar bizim üçün. Məsələn, baxın, 40-dan 32-yə 8 vahid azalır, 32-dən 25-ə 7 vahid azalır, 25-dən 19-a 6 vahid azalır. Baxın, 8, 7, 6, növbəti 5 vahid azalmalıdır. 19-dan 5 vahid azalsa, burada alınmalıdır 14. 14-dən bu səfər necə alacaq? 4 vahid azalsa, alınacaq 10. Deməli, əgər bu 13 yox, 14 olmuş olsaydı, bizim ardıcılığımız düz olardı. 14 olsa necə olacaqdı? Baxın, 10-dan 14-ə 4 vahid artıb, 14-dən 19-a 5 vahid artıb, 15-dən 19-dan 25-ə 6 vahid, 25-dən 32-yə 7 vahid və 32-dən 40-a 8 vahid artmış olardı. Deməli, 13 yox, 14 olmuş olsaydı, ardıcılığımız düz olardı. 14-də hansı variantdə verilib? B variantında verilib. Deməli, testimizin düzgün cavabı #-da B variantı olmuş olacaq. Keçək növbət testdə. Yenə şəkil cədvəlləri mövzusu ilə bağlı bir test tipidir. Elə də çətin deyil. Sadəcə keçmədiyimiz mövzu ola bilər deyə. Asan salınmış test tipidir müəyyən qədər. Baxaq. Birinci halda bu tip testləri biz sətir-sətir də baxa bilərik. Sütun-sütun da baxa bilərik. İlkin halda sətir-sətir baxmağa çalışaq. Baxın, belə bir fiqurumuz verilib. Birinci fiqur budur. Daha sonra ikinci hissədə bu fiquru sanki ortadan bölüb, sağda olan hissəni ortaya yazıb, solda olan hissəni isə sağ tərəfə yazıb. Yenə bu fiqurda, ikinci sətirdə iki hissəyə bölsək, sağda olan hissəni bu hissəni, düzbucaqlı hissəni ortaya yazıb, solda olan hissəni isə ən sağa yazıb. Yenə biz üçüncü sətrimizdə bu fiqura baxsaq, iki hissəyə ayırsaq, baxın, biz nə dedik? Sağda olan hissəni, yəni bu hissəni yazır harda? Ortada. Onsuz da ortada verib. Bəs solda nə yazacaq? Ən sağda nə yazmış olacaqdır? Ən sağda da iki hissəyə ayırdıq fiqurun sol hissəsində qalan fiquru. Yəni bu oxla göstərilən fiquru yazmış olacaqdır. Onda necə olacaq? Düzbucaqlı və sol tərəfində belə bir göz olmuş olacaqdır ki, o da B variantında verilib. Deməli, testimizin düzgün cavabı B variantıdır. Şəkil ardıcılıqları mövzusunda əsasən siz şəkil ardıcılıqlarda, şəkil cədvəllərdə bu tip mövzularda belə cədvəl şəklində verilibsə testimiz, ona sətir-sətir və ya sütun-sütun baxmağa çalışın. Sətir-sətir və sütun-sütun baxdıqda testin düzgün cavabını rahatlıqla tapmış olacaqsınız. Keçək növbəti testə. Növbəti testimiz 82-ci testdir. Yenə müəyyən bir qayda qanunluq var. Biz onu müəyyən edib sual işarəsinin yerinə yazılmalı ədədi tapmalıyıq. Baxaq. Kvadrat verilib. Üzərinə kvadrat və içərisində bir üçbucaq gəlinib. O da 11-ə bərabərdir. Əslində, çox sadə testdir. Kvadratın neçə tərəf var? 4 tərəf var. Üçbucağın 3 tərəfi, yenə kvadratın 4 tərəfi. Necə olmuş olacaq? 4 plus 4 plus 3. Yəni, hər birinin cəmini tapmış olacaq. O da eləcək 11. Yenə, üçbucağın 3 tərəfi var, kvadratın 4 tərəfi. Burada yenə üçbucağın 3 tərəfi. 4-ün üzərinə 3 gələcək, 7 alınacaq. 7-nin üzərinə bu 3-ü gəlsə, alınacaq 10. 10 da D variantında var. Deməli, testimizin düzgün cavabı D variantı olmuş olur. 83-cü testə baxaq. Yenə hərflərin yerləri qarışdırılmış variantda sözlər verilib. Bizə nə istəyir? Fərqli olan variantı tapmağımızı. Hər bir sözü indi yazacağım. Hansı olduğunu yəqin ki, əksəriyyətini müəyyən etmişsiniz. Fərqli variantı da tapmışsınız. Yəni, bu testdə o qədər də çətin test deyildi. A variantında yazılıb nebula. Müəyyən ola bilər ki, yalnızca bunda ilişmiş ola bilərdiniz siz. Hər birini yazacağım, daha sonra nə olduqlarını izah edəcəm. Bu ulduzdur. C variantı imtahandır. D variantında qalaktika yazılıb. E variantında isə planet yazılıb. Artıq müəyyən edə bilərsiniz ki, burada C variantı
Bizdə fərqli olan variant imtahanın bunlarla heç bir əlaqəsi yoxdur. Hər biri həm A variantındakı nebula, B variantındakı ulduz, qalaktika və planet, hər biri kosmik cisimdir. İmtahan isə tamamilə fərqli bir anlayışdır. Ona görə C variantı fərqli variant olacaq. Burada yalnız ola bilər ki, nebulanın nə olduğunu bilməmiş olasınız. Nebula nədir? Bütün ulduzlar, bütün günəşlər, belə deyək, ömrünün sonuna yaxın müəyyən bir dövrdə həddindən artıq böyüyür və ondan sonra partlayır. Partlayış olur. Partlayış hadisəsinə supernova deyirlər. Supernova. Partlayışdan sonra ətrafa yayılan qaz və toz buludlarından ibarət böyük bir buludluq yaranır. Bunun həcmi çox böyük olur. Yəni bizim normal ölçüsü, məsafə ölçülərindən təyin edə bilməyəcəyimiz qədər böyük məsafələr olur. Həmin toz və qaz buludlarından ibarət kosmik cism isə nebula adlanmış olur. Yəni belə məlumatları da bilsəz faydalı olar, çünki imtahanda bu tip şeylər qarşımıza çıxmış ola bilər. Keçək 84-cü testə. Tərəzi testidir. Çox çətin deyil. Yenə baxın, sol tərəfdə, dayaqdan sol tərəfdə ümumi məsafə 9 cm-dir. Kiloqram isə çəki isə 5 kiloqramdır. Yenə dayaqdan sağ tərəfdə məsafə 6 cm-dir. Biz çəkini tapmalıyıq ki, buradakı çəkinin ümumi çəki nə qədərdir? Sual şərhəsi yenə hansı çəki olmalıdır? Bunu necə müəyyən edirik? Məsafəni vururuq buradakı kiloqrama, yəni 9-u vururuq 45-ə, 5-ə alınır 45. Dayaqdan sol tərəfdəki ümumi çəki olur 45. İndi dayaqdan sağ tərəfdəki ümumi çəkiyə baxaq. Deməli, 6 cm məsafə var. Bu da x-dir. Nə olduğunu bilmirik. Dayaqda olmaq üçün necə olmalıdır? Sol tərəf və sağ tərəf bir-birinə bərabər olmalıdır ki, bunlar tarazlıqda olsun. Biz sol tərəfin 9 vurulsun 5 bərabər 45 olduğunu artıq müəyyən etdik. Deməli, necə olacaq onda? 45 bərabərdir. 6-nı vuracaq bu x-a. Yəni, tapmalı olduğumuz çəkiyə. 45 bərabərdir 6 vurulsun x. Buradan x-i müəyyən etsək, rahatlıqla testimizin düzgün cavabını tapmış olarıq. X burada nəyə bərabər olur? 45-i bölsək 6-ya, 7 dəfə 6, 42, orada 3 qalır, o da 7,5 kiloqram etmiş olur. Deməli, buradakı sual işarəsinin yerinə bizdə 7,5 kiloqram olmuş olsaydı, hər iki tərəfimiz 45 olacaq üçün, yəni 9-u da 5-ə vuranda 45 alınacaqdır, 6-u da 7,5-ə vuranda 45 alacağımız üçün tarazlıqda olmuş olacaqdır. Tərəzimiz tarazlıqda qalmış olacaqdır. Ona görə C variantı 7,5 kiloqram doğru variantdır. Keçək növbət testimizə. Cədvəllər mövzusu ilə bağlı bir test. 85-ci testdə qanun uyğunluğu müəyyən edib, sualın əvəzinə yazılan ədədi tapmalıyıq. Baxaq. 146, 10, 627, 23, 198, 12. Müəyyən qədər çətin gəlmiş ola bilər bu test, amma əslində o qədər də çətin deyil. Çətin olmadığını, ipuclarını hardan tuta bilərdik? Birinci sətirdəki ədədlərdən biz ipuclarını əslində tuta bilərdik. Çünki, baxın, 146, ona yaxın ədəd 144-dür. 144 məsələn 12-nin kvadratıdır. 627, ona yaxın ədəd var, 625. Daha çox, testlərdə daha çox istifadə olunan ədədlərə və ya gündəlik hər hansı bir məsələni testi yazarkən qarşınıza daha çox çıxan ədədlər sizə həmişə müəyyən ipucu verir. Eyni zamanda 192, hər birində nə etdik? 146-dan 144 almaq üçün 2 vahid çıxdıq. 627-dən 625 almaq üçün 2 vahid çıxdıq. Deməli, 198-dən 2 vahid çıxdıq, burada alırıq 196. İndi eyni zamanda baxın, 144 nəyin kvadratıdır? 12-nin kvadratıdır. 625-in kök altısı nədir? 25, yəni 25-in kvadratı 625-dir. Eyni zamanda nəyin kvadratı 196 eləyir? 14-ün. Baxaq, 10 və 12 arasında necə bir asıllıq var? 12 10-dan 2 vahid böyüdü. 25 23-dən 2 vahid böyüdü. 14 də 7-dən 2 vahid böyüdü. Deməli, buraya yazacağımız ədəd 7-dən 2 vahid böyük olmalıdır. Yəni 9 olmalıdır. 9-un kvadratı 81 edəcək. Alınacaq 81. Deməli, biz kvadrata yüksəltdikdən sonra nə edirdik? Üzərdən əlavə olaraq 1-2 də gəlirdik. 81-in üzərinə 2 gələcək. Sual şərhəsinə yenə yazılacaq 83. 83 də D variantında var. Deməli, bu testin həllini növbəti dəfə yenə izah edəcəm. Daha aydın olmuş olsun sizin üçün. Yenidən baxaq. Deməli, qaydamız nədir? Birinci sətirə baxın, diqqətlə. 146 verilib, 146-dan 2 çıxır, alınır 144. 144 12-nin kvadratıdır. Daha sonra 12-dən 2 çıxır, yazır aşağıya, ikinci sətirə. Eyni zamanda 627-dən 2 çıxır, 625 alınır. 625, 25-in kvadratıdır. 25-dən 2 çıxır, yazır yenə bura. 198-dən 2 çıxır, 196 alınır.
196'nın kvadratı çünki 14'dür. Yəni 14'ün kvadratı 196 edir. 14'dən yenə 2 çıxır, alır 12. Eyni zamanda biz növbət dəfə nə etməliyik? Bunun üzərinə 2 gəlməliyik 7-nin üzərinə. 7-nin üzərinə 2 kəsək 9 alınır. 9'un kvadratını taparıq ki, 81'dir. 81'in üzərinə yenidən 2 gələr, yalarıq 83. Çox da çətin bir test deyildi. Müəyyən qədər fikirləşsəz, ümid edirəm ki, hamınız düzün yazmış olarsınız. Keçək növbət testə. Növbət testimiz yenə rebuslarla bağlı bir test tipidir. Çox çətin test deyil əslində. Çətinlik harada yarada bilərdi sizə? Müəyyən qədər sual işarəsi olan hissədə, buradakı üç bucağın ətrafındakı ədədlərinə hesablama sizə müəyyən qədər çətinlik yarada bilər. Onu da həll edəndə görəcək ki, əslində elə də çətin deyil. Və nəyə görə çətinlik yarada biləcəyini də testin sonunda bu hissəyə çatdıqda deyəcəm. İndi ilkin halda qayda qanunumuzun nə olduğunu müəyyən edək. Deməli, üç bucağın kənarlarında nə yazılıb? 3, 4 və 8. İçərisində 48 yazılıb. Ümumiyyətlə, bu tip testlərdə fiqurlar bizə həmişə nəsə deməyə çalışır. Burada fiqur bizə nə deyir? Fiqur deyir ki, üç bucağın ətrafındakı ədədlər 3, 4 və 8 eyni hüquqlu ədədlərdir. Yəni, 3, 8 və 4-dən necəsə istifadə edib, biz 48 alıb içərisində yazırıq. Eyni zamanda 6, 7 və 3-dən istifadə edib 63 alırıq. Bu tip testlərdə hardan başlayacağımızı bilmiriksə, fiqurların bizə nə demək istədiyini görməliyik. Deməli, artıq məlumdur ki, 3, 8 və 4-dən 48 alınır. Baxaq, necə ala bilərik? Bunları toplasaq, 12, 3 yasaq 15. 15-dən 48-ə rahatlıqla yerib çıxa bilmərik. Ona görə bu səfər vurmanı yoxlayaq. 3-ü vursaq 8-ə 24 eləyir. 24-də vursaq 4-ə alınacaq 96. 96-ı 2-yə bölsək, alınır 48. Yəni, 96 alınır burada. 96 idi 2-yə bölündən 48 alınır. Deməli, qayda qanunluğumuz nədir? Üst bucağın kənarındakı bu ədədləri bir-birinə vurur, daha sonra 2-yə bölmüş olur. 6-nı vursa 7-yə, 10-nı da vursa 3-ə alınacaq nə? 126 alınacaq, daha dəqiq şəkildə yazaq. Yenə 2-nin 6-ı vursa 7-yə 3, 3-də 3, 9, 9-ı 7-yə vursaq 63 alınır. Deməli, 63-ü də yazır içərisində. Deməli, biz nə etməliyik? 5-i vurmalıyıq 7-yə, 10-nı da vurmalıyıq 2-yə. 5-i vursaq 7-yə, 10-nı da vursaq 2-yə nə alınır? Böləcəyik, indi 2-yə bölsək. 2-lər ixtisar gedəcək. Yəni, birbaşa vurmağa çalışmayın. Vursa səhə böyük ədədlər alınacaq, sizə çətinlik yaradacaq. Amma artıq qayda qanunluğumuzu biliriksə, kəsir şəkildə yazıb ixtisar etməyimiz daha rahat olar. 2-lər ixtisar gedir, 5 dəfə 7-də 35 alınır. Deməli, testimizin düzgün cavabı 35-dir, o da D variantında verilir. Bu testin həllini, daha doğrusu qayda qanunluğu yenidən deyəcəm. Diqqətlə baxın, qayda qanunluğumuz nə oldu? Üç bucağın kənarlarında verilmiş ədədləri bir-birinə vurdu. 3 vurulsun 8, vurulsun 4. Daha sonra nə etdi? Alınmış ədədi böldü 2-yə və 48 aldı. 48-i üç bucağın içərisində yazıb. Eyni zamanda 6-nı vurdu 7-yə, 10-u vurdu 3-ə, böldü 2-yə. Alınan qiyməti yazdı içərisində. Biz nə etdik? 5-i vurduq 7-yə, 10-u da vurduq 2-yə, böldü 2-yə. 2-lər ixtisar 7-yə alındı 35, 35-də yazdıq üç bucağın içərisində. Deməli, düzgün variantımız D variantı oldu. Keçək növbəti testə. Növbəti testimiz yenə rebuslar mövzusundan bağlı bir test tipidir. Çox da çətin deyil. Diqqətlə ədədlərə baxmış olsanız, qayda qanunluğu müəyyən edə bilərdiniz. Deməli, 8, 24, 12, 36, 18 bu şəkildə davam edib, biz sual şərisinin yerinə müəyyən bir ədəd tapmalıyıq. Diqqətlə baxsaq nə görərik? 8-dən 24-də necə artım var? 3-ə vursaq, 24 ala bilərik. Daha sonra 24-dən 12-yə necə dəyişib? 2-yə bölsək, 12 alarıq. Daha sonra 12-yə 3-ə vursaq, 36 alarıq. 36-yı 2-yə bölsək, 18 alarıq. Deməli, qanunluğumuz nə oldu? Saat əqrəbi istiqamətində bir dəfə 3-ə vurur, növbət dəfə 2-yə bölür. 3-ə vurur, 3-ə vurur, növbət dəfə 2-yə bölür. Bu şəkildə olsa nə olacaq? 18-i növbət dəfə vuracaq 3-ə 54 alınacaq. 54-ü böləcək 2-yə 27. Növbət dəfə nəyin sırasıdır? Vurmanın sırasıdır. Yəni 27-ni vuracaq 3-ə alacaq nə? 81. 81 hansı variantda var? D variantında var. Deməli, testimizin düzgün cavabı D variantıdır. Bu da çox çətin test deyildi. Ümid edirəm ki, hamınız düz yazmışsınız. Keçək 88-ci testə. Yenə müəyyən hesablama ilə bağlı test tipidir. Çətinlik törətmiş ola bilər sizə. Amma bu mövzunda dəqiq keçdikdən sonra, bu testin həmçinin izahına baxdıqdan sonra ümid edirəm ki, belə testlərlə bağlı elə də ciddi probleminiz qalmış olmayacaq. Baxaq.
Biz hardan başlamalıyıq? En sonunda görürsünüz, 6 çıxılsın, el beraber el yazılıb. Burada bizim için bir ipucu var. 6'dan nə çıxsa eyni qiymət özü alınır. İki ehtimalımız var. Birinci ehtimal odur ki, 6'dan 3 çıxıb, 3 alınır. Bu birinci halımızdır ki, el beraber 3'ə. Bəs başqa nə ola bilər? Bir de ola bilər ki, 6'dan 8 çıxar, 1 vaat buradan verir, 16'dan 8 çıxar, 8 alınır. Və elimiz 8 de ola bilər. İki halımız var. Biz hər bir halı yerinə qoyub yoxlayıb düzgün variantı tapmalıyıq. İndi baxaq. Bu hissəni silək. Bir dəfə 3-ü qoyacağım. Nə aldıq? Aldıq ki, el ya 3-dür, ya da ki 8-dir. Birinci dəfə 3-ü qoyacağım. 3-lə doğru alınsa onu hesablayacağıq. Doğru alınmasa bu səfər 8-i qoyub 8-ini hesablamış olacağıq. Baxaq. Elin yerinə 3 yazsaq, 6-dan 3 çıxsaq 3. Daha sonra 6-dan 1 çıxsaq K alınır 5. Elimiz nə idi? Elimiz 3 idi. Artıq əvvəlcədən tapmışıq. 3'dan nə çıxsa, K'na da artıq müəyyən etmişik ki, K'mız da 5'dir. 6 çıxsın 1, 5 eləyir, deməli K'mız 5'dir. 3'dan 5 çıxsaq. 3'dan 5 çıxa bilmirik, 1 3 veririk, 13 alınır. 13'dan 5 çıxanda burada artıq 8 alınır. Deməli, K'mız müxtəlif ədədlər almış olur ki, bu da düzgün deyil. Yəni, K burada 5'dirsə, yenə burada 5 olmalıdır. Nə olur olsun, 5 olmalıdır. Çünki hər bir hərf bir rəqəmlə, bir ədədlə ifadə olunmuş olur. Ona görə el bərabər 3 bərabərliyi doğru deyil. İndi baxaq el bərabərdir 8'e. Ha, el bərabər 3 doğru olmadığı için bu səfər elin yerine 8 yazırıq. 16'dan 8 çıxsa 8 alınır. 6'dan 1'ini vermişdik, qalmışdı 5. 5'dan 1 çıxsa K alınır 4. İndi K'nın hər birini yerine 4 yazsaq, biz düzgün bərabərliyi almalıyıq. Həmçinin elə də nə yazmalıyıq? 8. 8'dan 4 çıxsaq 4 alınır. Deməli K həqiqətən 4'dür. K 4'üydü. 4'dən nə çıxsaq? Eyni hərf alınır. Eyni rəqəm alınır. 4'dan 2 çıxsaq, 2 ala bilərik rahatlıqla. Deməli, M'miz də oldu nə? 2. M'miz bərabər oldu 2'ye, K'miz bərabər oldu 4'e. Bizdən də onların cəmini istəyirdi. 2'nin üzərinə 4 gələndə 6 edir. Deməli, düzgün cavabımız C variantı 6'dır. Yəni, çox çətin test deyildi. İzahına dəqiq baxsanız və ehtimalları dəqiq fikirləşsəz, bu tip testləri rahatlıqla yaza bilərsiniz. Keçək növbət testdə figurlarla bağlı test tipidir. Figurlar arasında yenə bir məntiqi əlaqə var, o əlaqəni müəyyən etdikdən sonra düzgün variantı seçməliyik. Baxaq, bu tip testlərə ya hissə-hissə baxmalısınız, ya da bütöv şəkildə. Burada hissə-hissə baxmaq bizim üçün çətinlik törədəcək. Nəyə görə çətinlik törədəcək? Tutaq ki, biz fikirləşirik ki, A hərflərinin hansı istiqamətdə və necə hərəkət etdiyini müəyyən edək. Amma onu müəyyən edə bilməyəcəyik. Çünki bütün hərflər eyni olduğu üçün, hamısı A olduğu üçün, hansının hansı olduğunu bilməyəcəyik ikinci şəkildə. Yəni tutaq ki, bu A-nın növbət şəkildə bu və ya bu olduğunu bilmirik. Heç bir halda da müəyyən edə bilmərik. O halda hissə-hissə baxa bilmiriksə, biz şəkillərə bütöv baxmış olacağıq. İndi bütöv baxsaq necə olacaq? Diqqətlə baxsaq nə görərik? Burada yan-yana 2 dənə A var, həmçinin onların da bitişiyində 2 dənə A var. Burada belə bir fiqur əmələ gəlir. Həmin fiquru sağ tərəfdə, ikinci şəkildə harda görə bilərik? Bu hissədə görürsünüz, belə bir fiqur var. Deməli, nə idi? 90 dərəcə saat əqrəbinin əksi saat əqrəbi istiqamətində 90 dərəcə aşıb, yəni sağa doğru aşıb. Bunu hardan biləcək ki, 90 dərəcə aşır. Deməli, belə bir fiquru verilsə, tutaq ki, belə bir ox verilib. Ox yuxarı baxır hal-hazırda. Əgər 90 dərəcə sağa doğru aşsa və ya saat əqrəbi istiqamətində 90 dərəcə aşmış olsa, oxun bu istiqaməti sağa baxacaq. Növbət dəfə yenə aşmış olsa, saat əqrəbi istiqamətində fırlansa, növbət dəfə həmin ox bu şəkildə olacaq. Baxacaq aşağı. Yenə həmin ox 90 dərəcə fırlansa saat əqrəbi istiqamətində bu səfər sola baxmış olacaq. Burada da eyni qaydadır. Baxın, növbət dəfə sola baxırsa bu ox, növbət dəfə 90 dərəcə saat əqrəbi istiqamətində fırlansa, bu səfər hara baxmış olur? Bu səfər yuxarı baxmış olur. Deməli, burada bu hissə sola baxırdı, saat əqrəbi istiqamətində fırlatdıq, bu səfər yuxarı baxdı. Deməli, 90 dərəcə fırladır. Yenə 90 dərəcə fırlatsaq necə olacaq? Yuxarı baxırdı, baxın, yuxarı baxırdı, növbəti sağa baxır. Deməli, bu səfər baxacaq sağa. Həmin bu hissə, burada müəyyən etdiyimiz fərqli hissə baxacaq sağa. Baxaq, variantlarımızın hansına doğrudur? B variantı doğru variantdır. A-da baxın, A-da ümumiyyətlə fərqli fiqur verilib, yerlər təmiz qarışdırılıb, C-də həmçinin. D-də məsələn, yenə solda qalmış ol kimi variantda verilib, birinci hal necə etsə, bu halda da elə verilib. Baxın, həmin bu fiqur
yenə sola baxmış olur. Amma biz dedik ki, saat əqrəb istiqamətində onu fırlatsaq 90 dərəcə, yuxarı baxırdısa, növbəti dəfə sağa baxmalıdır. Burada sola baxıb, deməli yanlışdır. Y variantında yenə mənasız şəkildə yerlər qarışdırılıb, o da yanlış olmuş olur. Baxın, B variantını aldıqdan sonra, biz onu saat əqrəb istiqamətində 90 dərəcə fırlatdıqdan sonra, növbəti dəfə yenə fırlatsaq, baxın, burada sağa baxırdısa, növbəti fırladanda saat əqrəb istiqamətində hara baxacaq həmin hissə? Aşağı baxmış olacaq. Bu hissəyə baxın. Yenə aşağı baxmış olur. Deməli, bizim variantımız düzgün variantdır. Çox çətin test deyildi. Sadəcə bütöv şəkildə fiqurlara baxmış olsaydınız, rahatlıqla yaza bilərdiniz. Keçək növbəti testdə. Yenə bizə belə bir kağız verilib, müəyyən hissələrlə qatlanıb. Və sonuncu hissədə belə bir kəsiklər verilib. Biz həmin qatı açdıqdan sonra son fiqurumuzun, kağızımızın son halının necə olduğunu müəyyən etmiş olacaq. Bu tip testlərdə yenə müəyyən bir qayda var. Sonuncu qalan hissəmiz bu hissədir. Bunu bilirik artıq. Ən sonda fiquru qat deyir və daha doğrusu kağızı qat deyir və belə bir kvadrat qalmış olur. Həmin kvadratın üzərində, həmin kağızın, kağız parçasının üzərində hansı kəsiklər edirsə, cavab variantında həmin kəsiklər həmin hissədə qalmalıdır. Baxın, 4 hissəyə ayırsaq bunu bu şəkildə. Baxın, 1-ci, 2-ci, 3-cü, 4-cü hissə. Bu şəkildə baxsanız bunu diqqətlə. Yenə 1-ci, 2-ci hissə. 3 və 4-ü artıq yuxarı qat deyir. Deməli, 2-ci hissədə kəsiklər edib. İkinci hissədə kəsiklər edibsə, cavab variantında həmin kəsiklər olduğu kimi qalmalıdır. Bizim test variantlarımızda da onsuz demiyoloji hər birində o şəkildə qalır. Sadəcə D variantında fərqlidir. Baxaq, 1, 2, 3, 4 bu şəkildə hər birini rəqəmləsəz, sizin üçün daha rahat olunmuş olar. Aha, indi diqqətlə baxın. Burada belə bir 3 bucaq şəklində hissə kəsilib və burada belə bir hissə kəsilib. Burada A variantında doğrudur həmin hissə. Bu isə eynidir. B variantı da eynidir. C variantı da eynidir. Bu şəkildə ayırmış olsaq, eyni olur. Amma D variantına diqqətlə baxın. D variantında yuxarıda da belə bir hissəni kəsib. Amma bizdə yuxarıda burada belə bir hissə kəsilməyib. Ona görə D variantı yanlışdır. Hələlik D variantını sildik. İndi baxaq digər variantlara. D variantını silmişdik. İndi eyni bu fiquru sola doğru açsaq yenidən. Onda necə olacaq? Güzgü əksinə çevriləcək. Bu xəttə biz güzgü şəklində baxmış olsaydıq və ixtiyar bir düz xəttdir. Buradakı bu fiqur, bu üç bucaq və bu üç bucaq. Yenə, baxın, güzgünün sağ tərəfində belə bir üç bucaq varsa, sol tərəfində də, yenə yaxın hissədə belə bir üç bucaq olmalıdır. Yenə, güzgüdən uzaq məsafədə belə bir fiqur varsa, kəsilmiş hissə varsa, yenə güzgüdən uzaq məsafədə belə bir hissə kəsilmiş olmalıdır. Aha. Başqa kəsiklər yoxdur ki, yuxarı hissədə yoxdur. İndi variantlarımıza baxaq. A variantı yanlışdır. Nəyə görə? Biz dedik ki, burada və burada belə bir kəsik hissələr olmalıdır. Çünki güzgü əksi olunub, yəni əksinə açılıb deyə kağız. Güzgü əksi ilə eyni mahiyyət daşıdığı üçün həmin kəsiklər bu hissələrdə də olmalıdır. Amma A variantında burada kəsiklər verilməyib. Sadəcə burada belə bir kəsik hissə verilib, o hissəsi bizdə ümumiyyətlə kəsilməyib. Deməli, A yanlışdır. Həmçinin B də yanlışdır. B nəyə görə yanlış olur? Yenə buradakı hissələr doğru və kəsilməmiş hissələrdir. Yəni, doğru verilməmiş hissələrdir. Biz bu kağızı sola doğru yenidən açmış olsaq, buradakı bu kəsik hissə burada da düşməlidir. Buradakı bu kəsik hissə bura düşməliydi. Amma B variantında bu da verilməyib deyə, o da yanlışdır. C variantı hələlik doğrudur. Y variantı da həmçinin hələlik doğrudur. İndi baxaq növbəti qatın açılmasına. Baxaq, bizdə fiqurumuz nə hala düşüb? Açıldıqdan sonra. Açıldıqdan sonra fiqurumuz bu haldadır. İndi yaza bilsək. Deməli, burada belə bir kəsik hissə var. Burada belə bir kəsik hissə. Həmçinin bunlar da bu qaydadadır. İndi həmin kağızı aşağı doğru açsaq necə olacaq? Yenə güzgü əksi. Bu güzgünün bu küncündə, burada küncündə belə bir kəsik hissə varsa, burada da eyni kəsik hissə olmuş olacaq. Eynən, burada belə bir kəsik hissə varsa, burada da eyni kəsik hissə olmuş olacaq. Eyni zamanda bu kəsik hissələrdə həmçinin. Aşağıdakı kağızı yuxarı doğru qatlasaz, bütün fiqurlar üst-üstə düşəcəyi üçün demək ki, tapdığımız hər variantı, tapdığımız variant düzgün variantdır. Amma Y variantına baxın. Y variantında bu hissədə ümumiyyətlə kəsiklərimiz verilməyib. Biz bu kağızın bu hissəsini, aşağıdakı hissəsini yuxarı qatlamış olsaq, buradakı hissələr bura düşəcək. Bizdə isə burada ümumiyyətlə kəsik hissə yoxdur.
Amma buradakı kəsik hissələr də burada olmalı idi. Deməli burada da bunlar yoxdur deyə Y variantı ümumiyyətlə yanlış variantdır. Amma C variantına diqqətlə baxın. Bütün kəsilmiş hissələr simmetrik şəkildə verilib. Bu şəkillərə baxsa simmetrikdir. Sağdan sola doğru açsaz da simmetrikdir. Eyni zamanda yuxarıdan aşağı və ya aşağıdan yuxarı şəkildə açsaz da, qatlasaz da eyni simmetrik fiqur alacağınız üçün 90-cı testdə düzgün variant C variantı olmuş oldu. Keçək növbəti testin əlinə. Şəkil cədvəlləri ilə bağlı test tipidir. Aha, yuxarıda bir də var. 91-ci testə baxaq. Kublar mövzusu ilə bağlı test tipidir. Elə də çətin test deyil. Biz burada nəyi bilməliyik? Kubun hansı istiqamətlərdən görünüşünü müəyyən etsək, hansı hissələrə, hansı hərflər, hansı rəqəmlər düşəcək onları tapmalıyıq. Baxaq. Birinci halda həmin bu kuba qarşıdan baxır. Qarşıda F-dir, qarşı tərəfdə üzəri yuxarıda C-dir, sağ tərəfdə B hərfidir. İkinci baxış istiqamətində F harda olub? Bu səfər baxın, sağdadır. Əvvəlcə öndə idi, bu səfər sağdadır. Bunun üçün həmin fiquru biz saat əqrəbinin əksi istiqamətində fırlatmalıyıq. Fırlatsaq, qabağa baxan hissə bu səfər olacaq sağda. Yuxarıdakı hissə necə olacaq? Eyni qalmış olacaq. Eyni zamanda burada öndə olan hissə, burada yanda olan hissədir. Biz bunu 90 dərəcə fırlanmış olsaq sağa doğru, deməli burada yanda görünməyən hissə bu səfər öndə görünəcək. Öndə görünən hissə sağ tərəf yanda görünmüş olacaq. Buradakı B isə düşəcək arxaya. Deməli, arxa hissədə B-dir, F öndədir, keçdi bura, D buradadır, D sol tərəfdədir, keçdi bura, bir də yuxarıdadır. Hələlik bunları rahatlıqla müəyyən etmişik. İndi üçüncü görünüşümüzə baxaq. Üçüncü görünüşə baxırsınız, diqqətlə baxırsınız, görərsiniz ki, elə önündən baxışdır. Yəni, bu şəkildə, ikinci görünüşdə biz D-ni görürüksə önündən, üçüncü görünüşdə də önündən D-ni görürüksə, bu deməli eyni baxışdır. Ona görə necə olmuş olacaq? Deməli, hərflərimizin və rəqəmlərimizin yeri burada dəyişilməyib. Fiqur ümumiyyətlə, kub ümumiyyətlə fırladılmayıb. O halda, yuxarıda 1-dir, yuxarıda C-dirsə, deməli, C-1-ə bərabərdir. Burada sağda F-dir, burada da sağda 2-dirsə, deməli, F-dir 2-yə bərabərdir. Bizdən də nə istəyirdi? 1 və 2-nin hansı hərflərindən işarələndiyini. Birimiz C-dir, ikimiz də F-dir. C-F variantı hansı variantda var? B variantında var. Yenə bu testin izahını yenidən vermiş olacam. Deməli, kubu müəyyən qədər fırladır. Birinci halda fırladı, bu hala düşüb. F öndə idi, sağa doğru fırladı. Bu səfər F düşdü sağa. D məsələn, bu hissədə idi, görünməyən hissədə idi, sol tərəfdə. Sağa doğru fırladığı üçün bu səfər önə düşdü. Amma yuxarıdakı hissə eyni qalmış olur. Bəs növbət dəfə nəyinədir? Növbət dəfə ümumiyyətlə fiquru fırlatmayıb. Sadəcə hərflərlə rəqəmləri əvəz edib. Məsələn, burada 1 idi. Fiquru fırlatmayıbsa, kubu fırlatmayıbsa, deməli, yuxarı hissə yenə eyni qalmış olacaq. 1 isə, burada C yazılıbsa, deməli, C ilə 1-ə bərabərdir. Burada sağ tərəfdə F yazılıb, burada 2 yazılıb. Fiqur fırladılmayıbsa, deməli, F də bərabərdir 2-yə. Əslində, elə də çətin test deyildi. Birimiz C idi, ikimiz də F olduğu üçün C, F, B variantı, düzgün variant olmuş olacaq. İndi keçək növbəti testdə. 92-ci testdə baxaq. Şəkil cədvəllərindən bağlı bir test tipidir. Yenə nə demişdik? Bu tip testlərə biz sütun-sütun və sətir-sətir baxmış ola bilərdik. İndi sütun-sütun baxsaq, diqqətlə baxsaq nə görərik? Birinci sütunda 2 dənə dairə verilib, 2 dənə də 5 bucaqlı verilib. Sadəcə 1 dənə belə qara ulduz verilib. Aşağıda da həmin qara ulduz yazılıb. Deməli, qanun uyğunluğumuz nədir? Ortaq olanları silir, yəni 2 dənə olanları, 3 dənə olanları siləcək, sadəcə tək qalanları götürüb aşağıda yazacaq. Eyni zamanda baxaq bura, məsələn. Baxın. Bir dairə var, iki dairə var. Eyni zamanda bir kvadrat, iki kvadrat. Yeganə yerdə bu qaldı ki, təkdir, 5 tərəfli bir fiqur qaldı, 5 bucaqlı fiqur qaldı. Onu da götürüb yazıb aşağıya. Eyni zamanda burada 2 dənə qara ulduz verilib, 2 dənə kvadrat verilib. Yalnızca bu dairə tək qalıb. Həmin dairəni götürüb yazıb aşağıya. Biz yenə sütun şəklində baxsaq, sual işarəsinin yerinə rahatlıq hansı işarə olduğunu tapa bilərik. Baxın, diqqətlə. Kvadrat var. Kvadrat var. 2 dənə kvadrat var. Üzərindən xətt çəkdik. 2 dənə üç bucaq var. Üzərindən xətt çəkdik. Yenə yeganə yerdə nə qaldı? Belə qara bir ulduzumuz qaldı. Deməli, biz yeganə orada tək qalan aşağı yazacaqdıq deyə həmin bu ulduzu yazmalıydıq bura. Burada belə bir ulduzumuz olmalıydı. Qara ulduzumuz olmalıydı. O da hansı variantda var? A variantında var. Deməli, testimizin düzgün cavabı A variantıdır. Keçək növbəti testə. Aha. Nə yazılıb oxuyaq? Əgər dünən yox, daha əvvəlki gün yox, daha əvvəlki gün çərşənbə idisə, sabah yox,
bir gün hansı gün olar? Baxaq. Bizə nə deyir? Bugün hər hansı bir x günüdür. Dünən yox. Daha əvvəlki gün yox. Yəni dünən yox. Ondan əvvəlki gün də yox. Əgər dünən yox. Daha əvvəlki gün yox. Daha əvvəlki gün. Yəni 3 gün öncə çərşənbə idi. Bugün çərşənbədir. Həmin gün çərşənbədir. Sabah yox. Yəni sabah yox. Bir gün hansı gündür? Sabah yox. Bir gün hansı gündür? Artıq bunu müəyyən edə bilərik. Baxın, bu gün çərşənbədir. Çərşənbədən sonra, yəni baxın, 3-cü gündür, 4-cü gündür, 5-ci gündür, 6-cı gündür, bazar günüdür. Daha sonra yenidən 1-ci gün gəlir. 1-ci gün bizdən hansı günü soruşur? Bir gün hansı gün olar? 1-ci günü soruşur. Məsələn, o da bazar ertəsidir. Deməli, düzgün cavabımız C və C variantı bazar ertəsidir. Yenidən bu testin həllinə baxaq, daha aydın olsun. Deməli, bu günümüzü bilmirik. Hər hansı bir X günüdür. Deyir, dünən yox. Bu dünəndir. Daha əvvəlki gün də yox. Bu da ondan əvvəlki gündür. Bu gün də yox. Həmçinin daha əvvəlki gün, yəni ondan da əvvəlki gün çərşənbə idi. Yəni 3-cü gün idi. Buraya yazırıq çərşənbə. Bizə nəyi tapmağımız istəyir? Bu x-dan, yəni bugünkü gündən, bilmədiyimiz gündən sabah yox. Yəni sabah yox. Bir gün. Yəni sabahdan sonrakı gün hansı gün olduğunu tapmağımızı istəyir. Rahatlıqla günləri ardıcıl şəkildə yazırsınız. Baxın, 1, 2, 3, 4, 5 və 6. 3-cü gündür, 4-cü gündür, 5-ci gündür, x. Yəni bu gün əslində bizə nə günüdür? Şənbə günüymüş, 6-cı günüymüş ki. Bundan bir gün öncə cümə günüymüş. Bir gün öncə cümə axşamı. Ondan öncəki gündə çərşənbə günüymüş. Deməli, bizi bugün şənbədir, sabah bazardır. Növbəti gün nədir? Növbəti gündə bazar ertəsidir, yəni 1-ci gün. Bu şəkildə rahatlıqla yazıb testin düzgün cavabını tapmış ola bilərdiniz. Deməli, C variantı düzgün variantımızdır. Keçək növbəti testin həllinə. Növbəti testimizdə yenə fiqurlarla bağlı bir test tipidir. Çox da çətin deyil. Diqqətlə baxmış olsaydınız, ümid edirəm ki, yaza bilərdiniz. Deməli, 72 verdik yuxarıda, aşağıda 9, burada belə bir 14 verdik. Bunlar arasında müəyyən bir əlaqə var. Biz ilk növbədə bunu tapıb, daha sonra buradakı fiqura baxa bilərik. Bütün fiqura baxa bilərik bu şəkildə. Deməli, 7 üzərindən 2 gəlsək 9 eləyər. 7 ilə 2-yə vursaq 14 eləyər. Deməli, nəyidir? Yuxarıdakı kvadratın içərisindəki ədəd rəqəmləri toplayır, aşağı yazır, bir-birinə vurur, sağına yazır. Eyni zamanda baxın, 5-in üzərinə 6 gəlib 11 eləyib yazıb aşağı, 5-i vurub 6-ya 30 eləyib yazıb sağa. Növbəti dəfə biz nə edəcəyik? Deməli, ədədlərin rəqəmlərinin cəminə baxmış olacaq. 1 plus 2 plus 0. Nə alınır? 3 alınır. Rəqəmlərin cəmini yazırdı aşağı, yəni x-in yerini yazırdı. Buraya yazır 3. Daha sonra nə edir? Rəqəmlərini, ədədin rəqəmlərini bir-birinə vurub sağ hissəyə yazır. Yəni bu y-in yerini yazacaq. 1-i vursaq 2, 2-i 2 ilə vursaq 0-a 0. Deməli, 3 və 0 düzgün variantımızdır. Buna fərqli şəkildə də baxa bilərdiniz. Məsələn, belə baxardınız ki, 12 üzərinə 0 gəlib, bura 12 yazıb. Daha sonra 12-yi yenə 0-a vurub, bura yenə 0 olub. 12 0 cavabı yoxdur deyə B variantı düzgün olmuş olacaq. Burada 0-12 verilib. Amma 0 x-in qiyməti ola bilmir axı. Çünki biz 120-nin rəqəmlərini toplasaq, istənilən halda bizdə 3 alınacaq və ya 12 0 şəkildə toplasaq da 12 alınacaq. İstənilən halda 0 alınmamış olacaq. Ona görə Y variantı birbaşa yanlış variantdır. Düzgün cavabımız B variantıdır. Elə də çətin deyil. Ümid edirəm bunu da düz yazmış olarsınız. Keçək növbəti testə. 95-ci testimiz şifrə testidir. Baxaq bizə nə verilib. Hasil sözü verilib və onun kodu, şifrəsi bərabərlikdən sağ tərəfə verilib. Bizə isə təhsilin şifrəsini tapmağımızı istəyir. Rahatlıqla nə görə bilərik? Təhsil və hasil sözlərindəki ortaq hərfləri rahatlıqla görə bilərik. Baxın, sonu sinlə bitib, həmçinin təhsildə də sonu sinlə bitib. Deməli, son 3 rəqəmimiz hansıdır? 521. Onsuz da variantların hər birində sonu 521 ilə bitib. Başqa nə ilə müəyyən edə bilərik? Diqqətlə baxsaq, buradakı H hərfini görürsünüz hasil sözündə. Birinci hərfdir. Şifrəsi nədir? 4-dür. Bunu rahatlıqla görmək istəyirsinizsə, başqa cür də yaza bilərsiniz. Hasil sözünün şifrəsini üzərinə yazsaz, 4, 3, 5, 2, 1. İstəsiniz bu şəkildə də yaza bilərsiniz. Sadəcə bu müəyyən qədər vaxt itkisi deyə, bizə də vaxt itkisi lazım deyil. Vaxt itkisi bizim üçün çox ziyandır əslində imtihanda. Ona görə müəyyən qədər sürətli yazmağa çalışsanız daha yaxşı olar. Amma ilkin halda görmürsünüzsə, həmin şifrəni üzərinə köçürə bilərsiniz. Bu halda nə olur? H-in şifrəsi 4-dür. Təhsil sözündə H-i görürsünüz, burada da 3-ün sıradadır. Deməli, 3-cü hərfimiz 4 olacaq. Sil hissəni artıq bilirdik ki, 521-dir. Sonu bu şəkildə bitməlidir.
Əvvəldəki hərflər T və E hərfləri isə aşağıda ümumiyyətlə verilməyibsə, deməli bunların şifrələri tamamilə fərqli rəqəmlər olmuş olacaq. Baxaq variantlarımıza. Baxın, biz nə tapdıq? Son 4 hərfin şifrəsini dəqiq bilirik. 4521. Baxın, son 4 hissəyə baxsaq 5521-dir. Bu səhvdir. B variantına baxaq. B variantını birbaşa silə bilərik. Çünki əvvəldə 6-6 verilib, əvvəldə bizə fərqli hərflər verilib. Eyni hərflər verilsə, hə, 6-yı hardasa yaza bilərdi. Amma fərqli hərflər verilib deyə B variantında səhvdir. Baxaq C-yə. C-də baxın, son 4 hərfimiz 4521-dir. Yəni biz tapdığımız kimi. Əvvəldə də 3 və 0 yazılıb. Aha. 3 və 0 ola bilərmi? Bu halda ola bilmir. Nəyə görə ola bilmir? Çünki 3 burada verilib. 3 A-nın şifrəsidir. Tərsi sözündə ümumiyyətlə A hərfi yoxdur axı. Burada isə T-nin şifrəsi 3 olmuş olur. Uyğun olmadığı üçün, deməli C variantı düzgün variant deyil. İndi baxaq D variantına. D variantında baxın, son 4 rəqəmimiz 3521-dir, amma biz 4521 tapmışıq. Deməli D variantı da səhvdir. İndi baxaq E variantına. Baxın, 4521 son 4 rəqəmi hərfin şifrəsinin olduğu kimi burada da verib. Əvvəldə də 6 və 0 yazıb. Deməli 6 T-nin şifrəsidir, 0 da N-in. Eyni zamanda 6 və 0 burada istifadə etməyib deyə biz rahatlıqla E variantını götürə bilərik. Deməli testimizin düzgün cavabı E variantıdır. Çox çətin test deyildi. Bunu da rahatlıqla yaza bilərdiniz. Testimizə qayıda bilsək. Aha. Çox çətin test deyildi. Ümid edirəm ki, rahatlıqla yazmışsınız. Baxaq. 96-cı testdə açıq tipli testdir. Riyazi əməllərlə bağlı test tipidir. Elə də çətin deyil, amma burada yazılmayıb. Test bütöv düşməyib bu PDF-də. Niyəsə. Baxaq indi bizdən nə istədiyini. Aha. Baxaq. 96-cı testdə, 96-cı testdə 2 dənə işarə verilib. Sol tərəfi bu işarənin 4-dür. Yuxarıda tapırıq. Həmin bu işarənin sol tərəfi A-dır. Bizim qaydamız nə idi? İşarənin sol tərəfini sol tərəfinə bərabərləşdirməliyik. Sağında sağına. Deməli, sol tərəfində 4 yazılıb. Burada sol tərəfində A yazılıb. A bərabər olacaq 4-də. A 4-dürsə, gətirib A-nın yerinə yazsaq, 2 vurulsun. 4-ün kvadratı 16. 16-ın da bir çıxsa 15. Deməli, 2 vurulsun 15 alınır, o da 30 eləyir. Biz 30-u hansı hissəni tapdıq? 30-u bu mürtəcənin içərisini tapdıq. Tapdıq ki, 30 alınır. İndi bu işarənin sol tərəfini nə tapmışıq? 30 tapmışıq. Eyni zamanda yuxarıda gətirib bərabərləşdirsək, A kvadratı bərabər 30 alınır. Buradan artıq A-nın nəyə bərabər olduğunu tapmağa ehtiyac yoxdur. İstəsəz taparsınız ki, A bərabərdir kök altı 30-a. İstəsəz bunu da tapa bilərsiniz. Amma bunun elə də əhəmiyyəti yoxdur. Çünki bizdə onsuz burada A kvadratı çıx 1 yazılıb. Biz kök altı 30-u yenidən kvadrata yüksəltməliyik. A kvadratı 30-a bərabərdir. Birbaşa yerinə yazırıq 30. 30-dan da 1 çıxırıq, alınır 29. Deməli 96-cı testimizdə testin düzgün cavabı 29 olmuş olacaq. Keçək növbəti testə. 97-ci testdə. Bu testdə hissə-hissə baxmalıyıq və yavaş-yavaş baxmalıyıq ki, hansı rənglər üstü düşəndə hansı rəng alınıb. Buna diqqətlə fikir verməliyik. Deməli, birinci halda baxaq. Burada qara kvadratdır, burada ağ kvadratdır. Qara ilə ağ üst-üstə gələndə nə alınır? Boz rəng alınıb. Yazıq bir kənardan. Qara plus ağ bərabər də boz. İndi baxaq ikinciyə. Ağdır, üzərinə qara gəlib. Ağın üzərinə qara gəlib yenə boz alınır. Deməli, ağ plus qara da boz alınır. Eyni zamanda ağ plus qara boz alınırdı, onu bilirdik. İndi baxaq bura, ikinci sətrinə. Burada qaradır, bu hissə qaradır, burada da yenə qaradır bu hissə. Qaranın üzərinə qara gəlib nə alınıb? Ağ alınıb burada. Deməli, qara plus qara bərabər də ağa. Bunu da bildik, qara-ağ cəmini bildik, qara-qara cəmini bildik. Bir ağ-ağ cəmini tapmamışıq, indi onu tapaq. Məsələn, baxın bura, ağ və ağ verilib. Ağ plus ağ cəmi də nəyə bərabərdir? Növbət dəfə bura qara verilib. Deməli, bərabərdir qaraya. Bunları müəyyən etmişiksə, rahatlıqla sual işarəsi olan yerə tətbiq edib testimizin düzgün cavabını tapa bilərik. Baxaq. Ağ plus qara bizə nə verəcəkdir? Baxın, ağ plus qara burada yazmışıq ki, bozu verir. Deməli, burada növbət dəfə boz olmalıdır. Baxın variantlara. Birinci hissədə boz olmayan variant var. Hər birində boz verilib onsuz da. Deməli, hər biri doğrudur. İkinci hissə. Ağ verilib. Ağ üzərinə ağ gələndə nə alınırdı? Qara alınırdı. Burada yazmışıq. Deməli, ağın üzərinə ağ gələndə qara alınırdı. 2-də baxın, ağ verilib. Deməli, yanlışdır. 3-də də ağ verilib, yanlışdır. 4, 5 və 1-də qara verilib, doğrudur. Hər birində baxın, onsuz da sağ tərəfdə boz verilib, hər 3 variantda. Ona baxmağa artıq ehtiyac yoxdur. İndi baxaq fərqli bir hissəsinə. Məsələn, hansı hissəyə baxa bilərik?
Burada məsələn 5-də boz verilib orta, 4 və 1-də ağ verilib. Böyük ehtimal 5 səhv olmuş olacaq. Yenə baxaq. Ortadakı rəngə baxaq. Burada kvadrat qaradır birinci fiqurda. İkinci fiqurda da həmçinin qaradır. Qara plus qara bizə nə verirdi? Ağ verirdi. Deməli orta hissə ağ olmalı idi. 5-də boz verilib. Deməli yanlışdır. 1 və 4 qaldı. 1 və 4 arasında necə bir fərqlik var? Baxın, bu üçüncüsə. Burada ağ verilib, burada boz verilib. İndi həmin hissəni tapaq biz. Baxın, burada boz qara verilib, burada da qara verilib. Hər ikisi qaradır. Qaranın üzərinə qara gələndə nə alınırdı? Onu yazmışdıq artıq. Qaranın üzərinə qara gələndə ağ alınırdı. Burada yazmışıq. Deməli, qaranın üzərinə qara gələndə ağ alınmalı olduğu üçün bizdə birinci tez, birinci şəklimiz doğrudur. Burada boz verilib deyə bu yanlışdır. Bu testimizin, yəni 97-ci testimizin cavabı nə olduğunda 1 olmuş oldu. Keçək növbət testdə. 98-ci test yenə asan testi, qeyri-aşkar operatorlarla bağlı testi, elə də çətin deyil. Rahatlıqla nə görürük? 7 üstü 2, 49 eləyib, 4 üstü 2, 16 eləyib, 2 üstü 1 də 2 eləyib. Yəni, ədədin sağ tərəfindəki rəqəmi, sol tərəfindəki rəqəmin üstünə yazır, qüvvətinə yazır və bərabərliyin sağında və ya ox şəhərisinin sağındakı ədədi almış olur. Deməli, 7-nin kvadratı 49, 4-nin kvadratı 16, 2-nin kvadratı 2 üstü 1 isə 2 alındı. Bəs növbət dəfə nə olacaq? 1 üstü 6-da 1 üstü istənilən qüvvət 1-ə bərabər olduğu üçün 1 üstü də 1, 1 olmuş olacaq. Deməli, testimizin düzgün cavabı nədir? 1-dir. Bu da asan test idi. Ümid edirəm, bunu da düz yazmış olarsınız. Keçək 99-cu testdə. Yenə riyazi əməllərlə bağlı bir test tipidir. Bizdə ilkin halda 3 dənə işarə verilib. A kvadrat, ağ dairə və qara üçbucaq. Hər birinin hansı sətirdə verdiyini tapaq. İlk növbədə baxın, qara kvadrat birinci sətirdədir. Deməli, qara kvadratın solunu gətirib burada birinci sətirdə bərabərləşdirir soluna. Sol 4-dür, bərabərləşdirir soluna. Sağı 6-dır, bərabərləşdirir sağına. 4 və 6. İndi tapaq birinci hissənin nəyə bərabər olduğunu. A-mız 4-dür, B-mız 6-dır. 3-ü vursaq 4-ə, 2-ni də vursaq neçəyə? 6-ya. Nə alınır? 3 dəfə 4, 12. 2 dəfə 6, 12. Alındı 24. Deməli, bu mörtərdən ikisi alındı 24. Yazaq bura 24. Daha sonra, indi baxaq 3 bucağa. Qara 3 bucağa. Qara 3 bucağın sol tərəfi 3-dür, sağ tərəfi 4-dür. Yəni, A-mız 3-ə bərabərdir, B-mız 4-ə bərabərdir. Gətirib yerinə yazsaq, 2 vurulsun 3, 3 vurulsun 4. 2 dəfə 3-ü 6 eləyir, 3 dəfə 4-də 12. Burada da almış olacaq 18. Deməli, bu hissəni də 18 aldıq. İndi nəyə baxaq? İndi bu ağ dairəyə baxaq. Ağ dairənin solu 24-dür, sağ 18-dir. Üçüncü sətirdə gətirib yazsaq, deməli A nəyə bərabər olmuş olacaq? 24-ə, B də bərabər olmuş olacaq 18-ə. Gətirib yerinə yazsaq, 2 vurulsun, 24 çıxılsın, 18 yazsaq, nə alınır? Burdan 6 alınır, 2-ni 6-ya vursaq, 12 etmiş olacaq. Deməli, testimizin düzgün cavabı nədir? 99-da 12-dir. 100-cü testə keçək, sonuncu testimizdir. Tərəzilərlə bağlı test tipidir, yenə çox çətin deyil. Tərəzimiz tarazlıqda durduğu üçün ümumi sol tərəfdəki və sağ tərəfdə çəkilər bərabər olmalıdır. Baxaq, bu tip testi öncə də bir dənəsində həll etmişdik, ikinci oxşar testi. Deməli, biz ilk növbədə dayaqdan sola doğru olan məsafəni təyin etməliyik. Baxın, 1, 2, 3. 3 vahid məsafə var. Deməli, 3-ü vurmalıyıq 14-ə. Bərabər etməliyik. 1, 2, 3, 4, 5, 6. 6 vurub 5-ə 30 alınıb. Plus, nə yazılıb? 6 rəqəmini hansı hərfi yerinə yazsaq, tarazlıq qorunmuş olar. Deməli, əlavə bir 6 çəkimiz də var. Onu da hara yazsaq, harasa yazsaq. Bərabərliyimiz doğru olacaq və tarazlıq qorunmuş olacaq. İndi baxaq. 3 dəfə 14-ümüz 42 eləyir. 30 plus, tutaq ki, hələli bir x yerinə yazıb bilmirik. Deməli, x-imiz bu halda nə olur? 42-dən 30 çıxsaq, alınır 12. Deməli, əlavə bizə 12 kütlə də lazımdır ki, tarazlığımız qorulsun. 6-dan 12 necə alırıq? 6-yı vurarıq 2-yə, alınır 12. Deməli, ikinci yerdə durmalı idi ki, bizim bu tərəzimiz, daha doğrusu bu çəkimiz, 6 rəqəmi ikinci yerdə durmalı idi. Və yuxarıda da yaza bilərik, heç bir fərqi yoxdur, onun heç bir əhəmiyyəti yoxdur. 6 bu hissədə durmalı idi ki, haşa bərabər hissədə durmalı idi ki, 1, 2, 2 vurulsun 6, plus... Baxın, 1, 2, 3, 4, 5 və 6. 6 vurulsun 5. Bərabər olmalı neçəyə? 42-yə. Baxaq, həqiqətən bərabərdir mi? 2 dəfə 6, 12. 6 dəfə 5-də 30. Cəmi eləyir 42. Deməli, həqiqətən 6 rəqəmi haşın yerində olmalı idi ki, bizim bərabərliyimiz doğru olsun.
tərəzimiz tarazlıqda qalsın. H-dan neçənci hərfdir? Baxın, burada yazılıb artıq. S1-dir, H2-dir, T3-dür, M4-dür, K5-dir. Hərflər uyğun olaraq bu şəkildə düzülür. Deməli, H2 olduğu üçün testimizin düzgün cavabı nə olacaq? 2. Buradan bura olan məsafəni, yəni biz 2 tapdıq, 2 məsafə olduğu üçün, o da H-a uyğun gəldiyi üçün testimizin düzgün cavabı 2 olmuş olacaq. Bu da elə çətin test deyildi. Öncə də buna aid bir test həll etdiyimiz üçün rahatlıqla bunu da başa düşəcəyinizi ümid edirəm. Bugünlük bu qədər. Növbəti sınaqlarda görüşənə qədər hələlik. Sağ olun.